Salam əziz dinləyicilərimiz, hər vaxtınız xeyir olsun. 10 mart 2021-ci tarixdə biz Şəmkir rayonunun Sabir kənd kəndindəyik. Həmin bu kəndin 3 şəhidi var, şəhidlərindən də biri Əbdürrəhimli Habil Qabil oğlu. 2020-ci il tarixdə noyabr ayının 8-i Şuşanın anılan günü, vətən üçün, torpaq üçün canını keçərək Zəngilan rayonunda gedən ağır döyüşlər nəticəsində şəhid olub və şəhidlik zirvəsinə yüksəlib. Allah rəhmət eləsin. Məkanı cənnət olsun. Əziz izləyicilərimiz, gördüyünüz kimi şəhid qardaşımızın özünə məxsus qol saatı var. Şəhid qardaşımıza 2-ci dərəcəli diplom təqdim olunub. Şəhid qardaşımız Yevlax rayonunda keçirilən hərbi idmana görə birinci yerə layiq görülür. Kubok təqdim olunur. Allah rəhmət eləsin, məkanı cənnət olsun. Habil qardaşımız ailəli idi. Bir acıyor, az. Yaşlı kız evladı. Zəhra balamız var. Bugünkü gündə cəmi şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Məkanları cənnət olsun, qəbirləri nurla dolsun. İmam Hüseynin Əbülfəzin qulluğunda dursun. Şəhid ailələrinə Allahdan səbir diləyirəm. Qazilərimizə Allahdan şəfa diləyirəm. Və yerdə qalan Azərbaycan Silahlı Qüvvələrində xidmət edən zabit qardaşlarımızı, əsgər qardaşlarımızı qorusun. Mən bir şəhid anası kimi bütün şəhid analarına Allahdan səbir diləyirəm. Bütün şəhidlərimizin yeri cənnət olsun. Bütün analara da səbir diləyirəm. Amin Allah, cəmi şəhidlərə Allah rəhmət eləsin. Əziz izləyicilərimiz, sizin de biz olarak Vahid Dövlət TV kanalının müxbiri Eyşən Quliyev. Çox sağ olun.